Sentyabrda Azərbaycana rekord sayda turist gəlib. Dövlət Turizm Agentliyindən verilən məlumata görə, 2019-cu ilin sentyabr ayında ümumilikdə 280 min nəfər Azərbaycan sərhədlərini keçib. Bu da 2018-ci ilin sentyabr ayına nisbətən 48 min və ya 20,8% çox xarici vətəndaş deməkdir. Ən yüksək artım İran və Mərkəzi Asiya ölkələrindən qeydə alınıb. İran üzrə artım 33 minlə 2 dəfə, Mərkəzi Asiya ölkələri üzrə isə 88% qeydə alınıb. Gələn əcnəbilərin 6,7 mini və ya 13%-dən çoxu Gürcüstanın, 5,3 mini və ya 8%-dən çoxu Rusiyanın payına düşür. Mərkəzi Asiya ölkələrindən gələn səyahətçilər arasında Türkmənistandan gələn qonaqların sayı rekord dərəcədə artıb ki, bu da ötən il ilə müqayisədə 231,8% artım deməkdir. Cənubi Asiya ölkələri arasından Hindistandan, yaxın şərq ölkələri arasında isə Səudi Ərəbistandan gələn qonaqlar arasında kəskin artım müşahidə olunur. 2019-cu ilin yanvar-sentyabr dövründə Azərbaycana gələn xarici qonaqların sayı keçən ilin eyni dövrü ilə müqayisədə 9,6% artaraq 2,4 milyona çatıb. Sentyabrda olduğu kimi, yanvar-sentyabr dövründə də gələnlərin əksəriyyətini Rusiya və Gürcüstan vətəndaşları təşkil edib. Sonuncu üzrə artım 94,5 min və ya 21,7% olub.